Tamam, gelirim, yoldayım. 5 dakikaya gelirim, ha. Yəqin siz de gündəlik hayatınızda bu cür yalanlardan istifadə edirsiniz. Bəs biz, bizə yalan danışan insanlara necə aydınlaşdıra bilərik ki, bizə yalan danışınlar? Qarşımızdakı insana sadə bir sual verməklə biz bunu sadələşdirə bilərik. Sualımız belə ola bilər. Məsələn, o kitabı sən götürmüsən, bunu sən elədin, ora getmişdin kimi, yalnız hə ya yox cavabı ala biləcəyimiz suallara qarşımızdakı bizə sualla cavab verirsə, məsələn, hansı kitab, nə vaxt, harda kimi suallar verirsə, yəni vaxt qazanmağa çalışırsa, deməli qarşımızdakı yalan danışır. Yalan danışmağı aydınlaşdırmaq üçün bizə 5 forma lazımdır. Yəni bu formayla biz insanların yalan danışmasını analiz eləyə bilərik. Üz ifadələri, əl və bədən hərəkətləri, səs və davranış. Gündəlik həyatımızda məşhur yalanlar var. Yəqin bu yalanlar müəllimlərə çox tanış gələr. Dəftərim evdə qalmışdı. Axşam qonağımız gəlmişdi. İşıqlarımız sönmüşdü. Hətta kitabımda o səhifə yoxdur kimi və s. yalanlar. Biz bu yalanları fikirləşirik və deyirik. O an bizə diqqətlə baxan olsa görə bilər ki, biz səmimi deyilik. Bədən əslində beynin uydurduğu yalanları təsdiqləmir. Göz qaçırdırıq. Çünki bədən həmişə, beyin həmişə yalan danışdığı zaman heç bir insan bir-birinin gözünə baxa bilmir. Ona görə yox ki, həm xəcalət çəkir, həm də utanır. O həm də variant düşünür. Biz yalan danışdığımız zaman sağa və ya yuxarı baxırıq. Yalan danışdığımız zaman, əgər qarşımızdakinin gözləri sabit deyilsə, hətta qaşlarını belə oynadırsa, kim mən belə hərəkətlər edirsə, deməli burada yalan var. Ağız isə elə yalanın deyən orqandır. Biz ağzımızı, dodaqlarımızı dişləyirik yalan danışdığımız zaman və hətta əlimizi bu hərəkətlə istifadə edərək yalanımızı gizlədirik. Bədən dili mütəxəssisləri, iştirakçıları və valideynlərin video görüntülərini araşdırır. İştirakçıların dediyi ilə bədən dilləri tamamilə uyğun gəlir. Mütəxəssislər belə şok olur. Son variant olaraq valideynlər qalır. Atanın hərəkətləri tamamilə səmimidir. Həqiqətən də uşaqlarını itirdiyinə görə əzab çəkirdi. Amma ana sanki aktrisalıq edirmiş kimi davranırdı. Və mütəxəssislər anadan şübhələnib, amma valideynlərə heç bir məlumat vermədən evin həyətində qazıntı işləri aparılır. Və bu qazıntı işlərinin nəticəsində uşaqların cəsədlərini tapırlar. Və uşaqların bədəndəki əl izləri elə anaya aidmiş. Elə sən demə qatil anaymış. Bu hadisədən də gördüyümüz kimi, bədən dili illər öncə kriminalistikada və digər ağır cinayət işlərinin açılmasında istifadə olunub. Və son illərdə bədən dili başqa sahələrdə də, iqtisadiyyat, siyasi, elə iş həyatımızda da belə istifadə edirik. Qarşımızdakı insanın bədən dili bizə çox məlumat verir. Məsələn, əgər sən narahatsansa, özünü narahat hiss edirsənsə, qorxa-qorxa danışırsansa, hətta danışmağa belə utanırsansa, deməli sən zəif bədən pozisiyasındasan. Məsələn, mən səhnədə durmuşam, biraz həyəcanlıyam, amma ümid edirəm, yaxşı görsənirəm. Amma əvvəl belə deyildim. Azərbaycan dili bölməsindən ingilis dili bölməsində keçib aldım və əlbəttə ki, bura adaptasiya olmaq o qədər də asan deyil. Yeni mühit, yeni insanlar, yeni dostlar. Və əlbəttə ki, Azərbaycan dili bölməsində oxuduğum üçün ingilis dili səviyyəm o qədər də mükəmməl ola bilməzdi. Özümü o qədər narahat hiss edirdim ki, təsəvvür edin, sinifdə həkim olacağımı deyəndə ironiyalı cavablar, gitar ifa elədiyidə bir-birimizə eşitmirik kimi cümlələr məni gündən günə zəiflədirdi. Və mən özümü o qədər narahat hiss edirdim və onları günahlandırırdım. Əslində, mən öz bədən dilimlə onlara məni incitmək, əzmək, belə məlumatlar verirdim. Və bir gün psixoloqla görüşdüm. Psixoloqun mənə ilk məsləhəti, Subhana, birinci bədən dilini dəyiş oldu. Oturuşunu, duruşunu, baxışını, hətta səsini belə. Birinci, dəyişmək asan deyil. İkinci, axı bu saxtadır, özünü narahat hiss edirsən. Özünü zəif hiss edə başqalarına güclü bədən pozisiyasında davranırsan. Biz bununla nə əldə edə bilərik? Və mən bu sualımı araşdırdım. Və bədən dil ekspertləri təcrübə aparıblar. Bu təcrübədə zəiflik və güclü bədən pozisiyası tapıblar.
Şəkildə göstərəcəm indi. Aha. Okey. Və təcrübə 21 gün ərzində baş verir. Bu təcrübədə zəif bədən pozisiyasında olan insanları 21 gün ərzində güclü bədən pozisiyasına əvəz ediblər. Təcrübədən əvvəl götürülən hormonal test nəticələri ilə sonda götürülən test nəticələrinin müqayisəsində bədən dili həqiqətən də insan beyninə təsir edə biləcəyi ortaya qoyulub. Və gördüyünüz kimi birinci şəkildə zəif bədən pozisiyasında olan insanlar əsasən bükülür, özlərini artıq insan kimi hiss edirlər. Amma ikinci şəkildə gördüyünüz kimi güclü bədən pozisiyasında olan insanlar özlərindən əmin, bədən ölçüləri daha əllərindən istifadə edərək danışırlar. Və 21 gün ərzində, yəni 21 gün ərzində biz öz beynimizi aldadaraq istədiyimiz şəxsə çevrilə bilərik. Elə mən bu testi sınadım. Həqiqətən də həyatımda böyük dəyişikliklər baş verdi. Elə sən demə dik oturanda, inamlı danışanda, addımlarını daha qəti atanda ətrafdakılara dominantlıq hissi ötürürük. Buradan gördüyümüz kimi də bədən dili bizim həyatımızda mühüm rol oynayır. Bədən dilini öyrənməklə biz başqalarla münasibətimizi, hətta həyatı mövqeyimizi belə dəyişə bilərik. Ətrafdakılardan əlavə həqiqətən də özümüzü güclü hiss edə bilərik. Bu qədər.